Müğənni Gülay Zeynallı xərçəng xəstəliyindən əziyyət çəkən əməkdar artist Tünzalə Ağayevanı dəstəkləmək üçün bizimlə səmbəyilişinə qatılıb. Aşınmaz xəbər verir ki, ifacı aktrisi haqda fikirlərini söyləyərkən göz yaşlarına hakim ola bilməyib. Ola bilər, kənardan güclü xanım kimi görsənə bilərəm, amma çox zəif biriyəm. İnsanların dərdinə dözməyə məndə ürək yoxdur. Mən Tünzaləni belə görməyə öyrəşməmişəm. Çünki biz el şənliklərində, toyda tez-tez rastlaşırıq. O anaların, bacıların əlinə xına yaxmaq üçün bu həyata gəlib. Allah sənin balanı xoşbəxt eləsin. Dərdi verən də Allahdır, alan da Allahdır. Onun işini heç kim bilməz. Allah səni o bir balana bağışlasın. Qeyd edək ki, aktrisanın uşağı boynunda bədxasiyyəli şiş var idi. Bir müddət öncə əməliyyatla həmin şiş götürülüb. Ardınca 38 limfa vəzindən nümunələr götürüldükdən sonra onda yenidən şiş aşkarlanıb. Hazırda topuş bacı xəstəliyi ilə mübarizə aparıb. Ola bilər mən kənardan güclü bir xanım kimi görsənə bilərəm, amma mən çox zəif insanam.